Salam, hər vaxtınız xeyir. Hörmətli səhifə üzvləri, bugünkü bizim mövzumuz elektron hökumət portalına, elektron hökumət sistemi tərəfindən vətəndaş verilmiş istifadəçi adı və şifrə ilə daxil olmaqla bağlıdır. Deməli, onlayn qeydiyyat üçün istifadəçi adı və şifrəni heç yerə getmədən internet vasitəsilə onlayn əldə edərək portala daxil olmaq üçün şəxsiyyət vəsiqəsi, vəsiqənin seriya nömrəsi, PIN kodu daxil edilir. Mütləq olmaqla aşağıdakı adı çəkilən 5 sənəddən 3-sünə sahib olmalısınız. Birinci sürücülük vəsiqəsidir. Vəsiqənin seriya nömrəsi daxil edilir. Ümumi vətəndaş pasportu, xarici pasport, seriya nömrəsi daxil edilir. Dövlət sosial sığorta şəhadətnaməsinin seriya nömrəsi daxil edilir. Adınıza qeydiyyatdan keçmiş mobil telefon nömrəsi, adınıza qeydiyyatdan keçmiş şəhər telefonu. Onlayn qeydiyyatdan keçmək üçün qeydiyyat düyməsini seçib, təlimata uyğun olaraq sənədlərin seriya nömrəsi və PIN kodunu daxil etməklə mobil telefonla göndərilən istifadəçi adı və şifrə ilə istənilən vaxt portala daxil olmaq mümkündür. Bunun üçün biz qeydiyyat, yəni elektron hökumət portalının yuxarı hissəsində, ekranda gördüyünüz kimi qeydiyyat hissəsinə daxil oluruq və aşağıda belə bir pəncərə açılır. Hörmətli istifadəçi, İstifadəçilər elektron hökumət portalına daxil olmaq üçün kod və paroldan internet vasitəsilə alınması, elektron xidmətlər portalına daxil olma, identifikasiya prosesinin maksimum sadələşdirilməsi, vaxtınızdan səmərəli istifadə edilməsi və heç bir xidmət məntəqəsinə müraciət etmədən birbaşa internet üzərindən müraciət edərək kod və parol əldə edə bilməniz üçün nəzərdə tutulmuşdur. Və burada istifadəçi qaydalarını qəbul edirəm hissəsini vurduqdan sonra davam et düyməsini vururuq və davam et düyməsini vurduqdan sonra belə bir pəncərə açılır. Burada ekranın sağ tərəfində gördüyünüz kimi şəxsiyyət vəsiqəsinin nömrəsi, PIN kod və şəkildə təhlükəsizlik kodunu daxil edirsiniz və növbəti düyməsini basırıq. Növbəti düyməsindən sonra portala giriş üçün kod və parol hissəsi gəlir və burada portala giriş üçün kodunuzu qeyd edirsiniz və parol qeyd edirsiniz. Sonra açılan pəncərədə şəxsi məlumatlar hissəsi gəlir. Şəxsi məlumatlar hissəsində isə özünüzün haqqında məlumatları, yəni doldurulmamış məlumatları qeyd edirsiniz. Şəxsiyyətin doğruluğunu nəzərə alaraq hesabın aktivləşdirilməsi üçün hissəyə keçirsiniz. Və ondan sonra sizin pəncərənizdə, daha doğrusu menyunuzda telefon nömrəsinin qeyd olunmasını istəniləcək və telefon nömrəsini qeyd etdikdən sonra düyməni sıxırıq və bizə gələn, telefonumuza gələn kodu ekranda görülən pəncərəyə daxil edib hesabımızı aktivləşdiririk. Hesab aktivləşdiriləndən sonra elektron hökumət portalında istənilən menyuya daxil olub hər hansı bir məlumatı əldə etmək mümkündür. Qeyd etmək istəyirəm ki, yuxarıda qeyd olunan kimi əsas 3 hissəni vacib doldurmaq lazımdır. Doldurmaq lazımdır. Və yuxarıda qeyd olunan kimi o 3 hissə sürücülük vəsiqəsi
Ümumi vətəndaş pasportu, dövlət sosial sığorta şəhadətnaməsi, adınıza qeydiyyatdan keçmiş mobil telefon, nömrə adınıza qeydiyyatdan keçmiş şəhər telefonu. Yəni, bu 5 sənəddən 3-ünə sahib olmalısınız ki, orada qeyd olunan menü, daha doğrusu açılan pəncərədə onları qeyd edə biləsiniz və hesabınız aktivləşsin. Sonra aktivləşəndən sonra istədiyimiz menüya daxil olaraq öz əməliyyatımızı yerinə yetirə bilərik. Qeyd edim ki, bu əməliyyatı yerinə yetirmək üçün növbəti addımı mən sizə göstərmək istəyirəm. Deməli, vətəndaş haqqında tələbə məzun dövlət elektron məlumat sisteminə çıxarışı əldə etmək üçün elektron hökumət portalına yuxarıda qeyd olunan kimi qeydiyyatdan keçərək daxil olduqdan sonra aşağıdakı bu menüya daxil olub növbəti hissə açılır. Belə bir pəncərə açılır. Qeyd edim ki, bu pəncərə və həm də vətəndaşın dövlət qulluğuna sənəd verilməsi üçün lazım olan hissədir. Yəni, bu elektron arayışdır və vətəndaş özünün təhsili haqqında bütün məlumatı buradan baxa bilər və çap da edə bilər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.